Azərbaycan və Ermənistan arasında baş verən 44 günlük mübarizədən sonrakı birin nəzərdən keçirsək, əminliklə deyə bilərəm ki, mübarizə bölgədəki siyasi gərginliklərin sona çatması ilə nəticələndi. Çünki mübarizədən öncə Regiondakı gərginlik son dərəcə yüksək idi. Bilirsiniz, 2019-cu ilin yazından başlayaraq Ermənistanın vaxtı müdafiə naziri artıq sülh üçün Minsk Qrupu ərazi formulunu qəbul etmədiklərini dilə gətirmişdi. Başqa sözlə bu formula görə Ermənistan Azərbaycanın torpaqlarına geri qaytaracaq, Azərbaycan isə Erməni tərəfinə sülh səmadə verəcəkdi. Keçmiş nazir isə bundan imtina etdi. Yeni formula yeni ərazilər üçün yeni müharibələrdir dedi və bu baş nazir Paşinyanın sonradan təkrarladığı bir fikirdir. Güman ki, 2019-cu ilin avqust ayında. Buna görə də hər şey aydın idi. Erməni tərəfi gərginliyi artırmağa çalışırdı və bəlkə də müharibənin elə olmasını istəyirdi. Görünür, Erməni tərəfi çox güman ki, Azərbaycanın Türkiyə ilə tərəfdaşlıq və İsrail köməyi ilə öz ordusuna inteqrasiya etdiyi innovativ taktikalar və texnologiyalardan xəbərdarsı olaraq qalib gələ biləcəyini güman edirdi. Beləliklə, müharibədən əvvəl geosiyasi gərginlik çox yüksək idi. Və xatırladaq ki, 2020-ci ilin iyun ayında Azərbaycan və Ermənistan sərhədi boyunca həmin hərbi toqquşmalar baş verdi. Amma Minsk qrupunun həm sədrləri, Fransa və ABŞ heç nə etmədi. Rusiya çox fəallıq göstərdi, amma öz qoşunlarını konfliktə cəlb etmədi. Amma əslində münaqişədən dərhal sonra Ermənistanla təcili hərbi təlimlər apardı. Daha sonra Türkiyə də Azərbaycanla əli sıxıb itdi. Beləliklə o anda Başkəndətdəki beyn mərkəzləri, dünyadakı bir çox dostlarım və jurnalistlər, Rusiya, Türkiyə, Azərbaycan və Ermənistanın və hətta bəlkə də İranın iştiraki ilə regional müharibə ehtimalının olduğuna inanırdılar. Hazırda belə bir şans yoxdur. Azərbaycanla Ermənistan arasında gələcəkdə heç bir müharibə olmayacaq. Çünki Ermənistan müharibə aparmaq iqtidarında deyil, Azərbaycan isə bunu istəmir. Rusiya və Türkiyə də öz növbəsində bölgədə müharibə olmasını istəmir. Beləliklə müharibənin yenidən başlama şansı yoxdur. Bəli, Azərbaycan-Ermənistan beynəlxalq sərhədi boyunca hələ də gərginlik var və bu cür gərginliyin azalması üçün sərhədi müəyyən etmək lazımdır. Ancaq məsələyə kənardan, coğrafi-siyasi baxımdan baxsaq, görərik ki, gərginlik xeyli azalıb. Azərbaycanın indi Zəngəzur dəhlizindən istifadə edərək bölgəni sabitləşdirmək, xarici sərmayələri Ermənistanın xeyrinə cəlb etmək üçün bir stimulu var. Bu, Ermənistanın Bakı-Tiflis-Ceyhan neft kəməri Cənubi Qafqaz qaz kəməri və ya Bakı-Tiflis-Qars dəmir yolu kimi böyük layihələrdən kənarlaşdığı vaxtdan tamamilə fərqli bir vəziyyətdir. İndi Azərbaycan əksinə istəyir ki, Ermənistan belə layihələrdə iştirak etsin. Ermənistan üçün siyasi olaraq bu böyük imkanı qəbul etmək qaçılmazdır. Düşünürəm ki, nəticədə Ermənistan Keçən ilin 10 noyabr atəşkəs bəyanatmasının bütün bölgədəki nəqliyyat əlaqələrinin yenidən açıldığını nəzərdə tutan 9-cu bəndinin yerinə yetirilməyini öz maraqlarına uyğun olduğunu görəcək. Bu, Ermənistanın regional iqtisadiyyata və hətta regiondan kənarda belə yenidən inteqrasiya etməsi, iqtisadi artımı, rifahı və iş yerlərini təmin etməsi üçün böyük bir fürsətdir. Və düşünürəm ki, Paşinyanın rəqiblərinin çox olmasına baxmayaraq, iyun ayında yenidən seçilməsini nəzərə alsaq, Ermənistanda siyasi hərəkət yaxşılaşır. Xüsusən də 10 Noyabr bəyanatını rədd edən və bunu dilə gətirən Qarabaqçanlı. Düzünü desəm, Nikolun etirazının siyasi cəhətdən uzun sürməyəcəyini düşünürdüm və bunu daha öncə demişdim. İndi 10 Noyabr atəşkəs bəyanatnaməsini Nikol Paşinyan və prezident İlham Əliyevlə birlikdə imzaladığı üçün Putinə Paşinyanın hakimiyyətdə qalması lazımdır. O, Ermənistan rəhbərliyinə bu bəyannamədən imtina edəcək yeni bir liderin gəlməsini istəmir. Çünki prezident Putin in danışıqlar apararaq bəyannamə imzalanmasına nail olması ona böyük nüfuz qazandırıb. Və nəhayət, indi regionda daha böyük bir geosiyasi sabitlik olduğunu düşünməyimin başqa bir səbəbi Azərbaycan və Türkiyənin yeni üçtərəfli iş qrupları və əlaqələri qurmasıdır. Gürcüstan, Türkmənistan və Pakistanla. Azərbaycan Türkiyə və Pakistan arasında, Azərbaycan arasında hərbi təlimlər oldu. Anladığım budur ki, Azərbaycan və Türkiyə həm İsrail ilə, həm də Ukrayna ilə ayrıca və ya oxşar işçi qrupları yarada bilər. Beləliklə, Azərbaycan Türkiyə ilə ortaq olaraq bütün bu koalisiyalarla işləyə investisiya cəlb edə regional sabitliyi və iqtisadi artımı gücləndirə biləcək bir vəziyyətdədir. Düşünürəm ki, bütün bölgə bu gün heç vaxt olmadığı qədər yaxşı vəziyyətdədir. İran özünü birəs narahat hiss edə bilər, ancaq digər tərəfdən İranın yenidən Azərbaycanla, Ermənistan, Rusiya və Türkiyə arasında investisiya təşviqli qruplarında müsbət bir şəkildə iştirak etmək şansı var və düşünürəm yəqin ki İran liderləri vəziyyətin daha sabit olduğunu müşahidə edirlər buna görə son günlərdə İranın yeni prezidentinin Tehranın Bayden administrasiyası ilə nüvə danışıqlarına qayıdacağına işarə etdiyini gördük İran geosiyasi gərginliyinin artdığını hiss etsə də düşünürəm bu cəsarətli addımı ata bilməzdir son məqam Azərbaycanla Türkmənistan arasında giyasiyyəsi gərginliyin azalmasının şahidi olmağımızla bağlıdır. Mən Azərbaycan-Türkiyə-Türkmənistan adlı yeni işçi qruplarından bəhs etdim və yanvar ayında müharibədən dərhal sonra nəhayət 10 illiklər sonra Azərbaycan Türkmənistanla Xəzər dənizində dostluq yatağının karbohidrogen resurslarının birgə kəşfiyatı işlanması və məmlənsəlməsi haqqında anlaşma memorandumu imzalandı. Bu Xəzər dənizi iqtisadi əməkdaşlığı üçün hər cür yeni sabitləşmə imkanları açır. Ümid edirik ki, bir gün Transxəzər qaz kəməri də əhadə edəcək.